Səhər-səhər ailə üzvlərim üçün hazırladığımız səhər yeməyindən başlayan günümüz necə başlaya bilər? Çox gözəl. Biz də elə günümüzü Etno Xanədan restoranından başlayırıq ki, sizlərə daha bir ləzzətli səhər yeməyi təqdim edək. Sabahınız xeyir olsun, Həlimə xanım. Sabahınız xeyir. Bugün nə hazırlayırıq biz? Süddə düyü olacaq, ona sıyır da deyilir. Yəni, el dilində desək, süddə sıyır hazırlayırıq. Hansı ərzaqlar lazım olacaq, Həlimə xanım? Süd lazım olacaq, yumru düyü, darçın, kərəyağı, biraz duz və zövqə görə şəkər tozu. Şəkər tozu. Elə isə başlayaq. Təbii ki, birinci südümüzü sizlərdən başlayırıq. Əlavə elədiniz və dərhal düyünə əlavə elədiniz. Biri deyək ki, süd soyuq-soyuq. Soyuq-soyuq. Süd isti olan halda düyümüz soyuq olur. Südümüz çürüyə bilər. Başqa cürə də eləmək olur. Yəni, süd qaynayan zamanında başqa bir qazanda düyünü hazırlayıb, süd qaynayanda o düyünü oraya əlavə eləyirik. Sütlü sıyığımız hazır olmasıdır. Təbii ki, səhərin ən gözəl yeməklərindən biridir. Həm böyüklərimizin, həm uşaqlarımızın sevimli yeməkdir. Darçın da zövqə görə vurulur. Ən çox biz bunu firinədə istifadə edirik. Kim ki, xoşlayır darçını. Həmçinin sütlü sıyığımızın üzərində də darçın əlavə edə bilərlər. Darçını sizə həvalə edin. Biz də böyük həvəsində darçınımızı həvalə edirik. Bu nə hərfidir? Alınmadı. Budur, südlü sıyığımız hazır oldu. Sizə təşəkkür edirəm Həlimə xanım. Çox sağ olun. Etno Xanədan restoranlara təşəkkürlər ki, bu səhərdə bizim üçün belə bir şəraiti yaratdılar, belə ləzzətli yeməkləri hazırladılar. Çox sağ olun, sabahınız xeyirli olsun dostlar, bizə baxmağı unutmayın, mətbəxlə qalın. Sağ olun. Sağ olun.